Ay Simuzer xanım, bir tələbə yoldaşım var idi, Töfə. Günel, rəhmətə getdi Günel, atası İsmail müəllim. Ata ocağında, Novruz bayramında, axır çərşənbədə bütün qardaşlar ata ocağına yığışardı. Mən ailə bağlarını, bir-birə sevgini o ailədə görmüşdüm. Mənə indi də danışanda Günel rəhmətə getdi tələbə yoldaşım, Allah rəhmət eləsin. Mən hər dəfə o axır çərşənbələrdə, Novruz bayramında o ailə mənə aparırdı İsmail müəllim, həm də universitetdə dərs deyir. Mən o adət ənənəni orada Naxçıvanda o ailədən öyrəndim. İndi bayramlarda bütün ailəmizi bir yerə yığmağa çalışıram. İndi məhəttəl qalmışam ki, mənim o öyrəndiyim bəzi şeyləri Naxçıvanda ola bilməz ev bacılar qardaşı Yusifi axtarmasın. Axtardılar da, başıda da axtardılar, dost tanışdan dedim axı, soruşdular, bilmədilər. Simuzər xanım, bəli. Yusifin həyatda olduğuna inanırsınız? Hər vaxt inanıram, elə bilirəm ki, haçansa gələcək. Siz inanırsınız Yusif həyatdadır, musiqini azaldı. İnanırsınız? İnanıram ki, gələr də yəqin ki. Hər vaxtı gözləyirəm. Sizcə Yusif nişanlısını qoyub gedəcək bir oğluydu? O qızı istəyirdi o ümumiyyətlə. Bəli. Özü sevərəkmi? Bəli. İndi sevdiyi qızı qoyub harasa gedə bilər? Bilmədi bax, bilmədi. Bir kişi. Sevdiyi bir qız varsa ki, yenə deyirəm, mən Naxçıvanda təhsil almasaydım, bugün fərqli danışardım. Bilirəm, bacımla oxumusam. Hə, bacımızla oxumuşam. Bəli. Adı nədir? Gülbəniz İsmailov. Tarixi bitirib o, yox. Kitabxanası var. Hə, ola bilər, bizim patokda ola bilər. Dedim, tarixdəkilər indi mən bu qədər yaddaşsız ola bilməz. Hə, çox gözəl. Daha da yaxşı. Yəni, bu oğlan sevib ailə qurur. Sevdiyi qızla niyə 4 il nişanlı qaldı? İstəyirdi toy olsun. Hər vaxt başdan gəlirdi, hazırlıq yox idi. Hazır olmurduq da toya. İmkan yox idi. Belə imkan var idi, nəsə alınmırdı da. Niyə alınmırdı? Gəlirdi, deyirdi, məsəl üçün, hər şeyim hazırdır. Desən yox, incirdi, qaydırdı, evlənmirəm hələ. Yəni, ailə hər dəfə bəs hazırlaşmırdı onun ki, o... Hazırlaşırdıq, deyirdi, hər şey hazırda, o çox belə başqa cürə insan idi belə. Deyirdi, hər şey mükəmməl olsun da belə, yaxşı. Hər şey mükəmməl oldu mu, Simuzər xanım? Yox. Axırıncı dəfə toy söhbəti nə vaxt olmuşdu ailədə? O, qabıqca olmuşdu. Sentyabrda zadda olur belə toylar. Noyabrdə o gəlmişdi. Çıx. Yazıq Urquya xanım. Buradakıların dərdini də çəkir artıq. Simuzər xanım. Bəli. Yusif ölə bilərmi? Mən nə biləm, mən Allah deyiləm ki, deyəm ölür. Simuzər xanım, deyiləm bəlkə, siz hansısa nə isə bilirsiniz. Yox, heç nə bilmirəm. Aça bilmirsiniz, deyirsiniz, gedim, xoş gedəm. Olan şeyi niyə açıb deyə bilmirəm ki? Yaxşı, siz deyən olsun, mən nə deyirəm? Əsəbləşməyin, xayiş edirəm. Mən sizə təşəkkür edirəm ki, gəlib axtarırsınız. Sizi alqışladım. Çox sağ ol. İndi də dayı mənim tələbə yoldaşımın bacısı olmuşsunuz, ümumiyyətlə alqışladım. Çox sağ ol. Amma mənə elə gəlir ki, onun bildikləri var Sumizər xanımın.
bildikleri var. Anaş bunu... bildiğim sözün yedimemeli. Ben bunu burada dedim. Ben bunu burada dedim Simuzer Hanım. İncimeyin benden. Mənə biraz maraqlı gəlir. 30 il. Bilirsiniz mən olduğu kimi danışanam. Mən bərbəzəyə vurub danışmıram. Mən burada. Mən necədir vəziyyət ona uyğun danışıram. Ürəyim nə deyirsə dilim də onu deyir. Bilirsiniz? Mən ona görə bəlkə də çoxu qəbul eləmir amma mən bu cürəm. Mən olduğum kimi insanam və olduğum kimi də deyirəm ki, 30 ildə bir qardaşı, 3 bacısı olan, 3 qardaşı olan əriniz də sağ olub. Heç kəs axtarmayıb. Bacı oğlu, qardaş oğlu 30 il keçib, heç kəs axtarmayıb, yeganə axtaran adam sizsiniz. Sizin bir bildiyiniz var. Bax, bunu mən deyirəm burada. Axtarar, tapılar, ölüsü mi, dirisi mi, onu da görərsən ki, yalan kimi danışır. İnşallah sözsüz ki, tapılacaqdır, mən əminəm. Dediyi, bəzi məqamı dedi ki, hər dəfə gəlirdi, görürdü, hazırlıq yoxdur, inciyib gedirdi. Çox güman ki, burada ailədə... Sözsüz ki, ailədə hansı ki problemlər olub. Deyir, o qızı sevir. O necə sevgiydi ki, sevdiyi insan adam qoyub gedə bilər. Ailənin aktarmama səbəbi muhtəmələn, yəni bir oradakı sır pərdəsi yəni. Yoxsa... Bir çox ailələr çalışırlar ki, o ailə daxili söhbətlər gizli qalsın. Evdən kənara çıxmasın. Ola bilsin ki, hə... Amma bir oğuldan gedir söhbət, bir oğul 30 ildə yoxa çıxıbdırsa, bu ana, bu bacılar, nə bilim, bu qardaşlar necə rahat yata bilirlər? Axtarışa verməyiblər, maraqsudur ki, rəsmi axtarışa verməyiblər. Demək, onların bir bildiyi şey var ki, onlar onu polisə deməkdən gizlətmək istəyiblər. Polislərdə Nafsan balaca yerdir. Bütün cəmaat bilir ki, o yoxdur. Axtarışda olmayıb, ey xanım, bilmək başqa şeydir, axtarışda olmaq başqa şeydir. Axtarışda da olub, niyə? Hər bir başqa gəliblərinə sonra baxmaq. Ailə nə isə gizlətmək üçün edib, onu axtarmayıb. Onu dəqiq bilmirəm, belə şeylərə qaynatan baxırdı. Onu öyrənmək lazım. Onu öyrənib deyə bilərəm. Yox, Elnurə xanım, rahat olmağı normaldır, çünki qaynıdır da, bu qardaşı deyil axı. Hələ yenə də sağ olsun ki, qaynını axtarmağa gəlib, rahat olmağı normaldır, 30 ildə vaxt keçib. Normaldır. Bu qadında nəsə sirdad yoxdur, ailədə ola bilər. Mənim üçün normal olmayan bilirsən nədir? Normal olmayan. Normal olmayan ki, yəni bu qadının, bu itənin bacıları, qardaşı, atası, anası necə rahat yatıblar?